Qoxusunun hər biri təbii meyvələrdən gələn Berqa meyvə dilimli çayla yeni ləzzəti dadmağa hazırsızmı? Təbii meyvə dilimli Berqa çay əhvalınızı dəyişdirəcək. Bəlkə bir Berqa. Bizonun Berqa çaylarının baş sponsorluğu Sleepy Uşaq Bezləri, Möcüzə Yağları və Bizim Süfrənin xüsusi sponsorluğu ilə Qız Atası serialı başladı. Qız Atası. Yanındaki kız kimdi? Demek Çingiz kazandığı pulları qırağa xərcləyir. Ama yox, bu inandırıcı deyil. Çingiz ara, kiməsə pul xərcləmək ara. Onunla bəs bu qız kimdi? Necə qaçırdın qaç qaç aləv idi ki yer qeyd tutmur deyə balamı bu qədər su içərlər qaç su iç qaç su iç da inansan bir təhər oldum. Olsun, nə fayda? Axırama dediyi elətdirib çörəyi aldın da. Çörəyi almalıyıq da. Bəs nə? Çörəyi yeməyəndə qarın doymur. Doymayanda da yeməyi çox yeyilir. Bu da nədir? Cibə ziyandır, rasxoddur. Hə, rasxoddur, rasxoddur. Amma çörəyi yeyəndə də kökəlirik. Deməli, boşuna gəzmiş olduq da səhəri. Danışdı, ağıllı söz dedi. Diyanın, diyanın. Bir fikirə gedək, filosof söz deyib. Sən başa düşə bilmirsən ki, ya, mən evdən də işə, işdən də evə gələndə piyada gəlirəm, dərd sənin dərdindir. Nə oldu yenə ağıldadın? Oy, əlim ağrıdı, yenə ye. Ağrıya şeydə dayda. Anon sonra xoraya pişirməyi öyrətməyib, öyrətməyib. Üç olmasa qab yumağı öyrədərdi. Belə qab yuyanlar, dava edirsən, qab yuyanlar. İndiyə qədər qablarımı kimi yuyurdu, qonşu yuyurdu, mən yuyurdum da, indi bir dəfə əlim kəsildi. Sənə də söz çatdırmaq olmur, ey. Buna bax, sənə də pul çatdırmaq olmur. Gör qabları buyur, qabları da qab yuyan maşın yur da. Deyirəm, qızım, gəl, ata bala. İki dənə yumurta pişirək, oturaq yiyək, nə deyirsən? Ata yağ pəndir də dətir. Ha, gəl elə yağ pəndir də olsun. İki dənə yumurta yiyəcək də, doymayacaqsan. Alev. Ayçan. Ev oğru girib, ey. Nə danışırsan? Ürəyim düşmüş, da su girib-girib də. Necə yəni girib-girib də? Deyirəm, otağımızda oğru var. Oğru? Hə, oğru. Belə deyirəm də, oğlan da qız da kişidir, arvaddır. Mən nə bilim? Nəyi? Telefon ardadır. Deyən, özümü yitirdim, deyən. İstə oldu mənə, su ver mənə.
Yumurtanı kaynattın. Diyan bir tane oldu. Çeliğe doğru giden. Arif! Burada sana ne? Ne oldu? Ayaktan seni gezdim. Diyan görüme sen niye kalktın? Pissen, ne oldu sana? Pissem nasıl? Pissen, diyan görüme. Demeli maşından girdin mi? Bir tek et ayağım. Pissen. Aynen, şimdi gidin. Aynen. Skorudu. Çok hoş edirəm. Təcili bura bir de həkim göndərini. Ben indi size ünvanı deyirəm demeli ki. Ay nasıl? Həkim lazım deyil. Həkim lazım deyil. Ha, dən görmeyik. Ha, ne oldu yine? İkinci bir kızla gördüm. Ona göre pisəm. Ona göre narahatam. Kimle gördü? İkinci kızla gördüm. Çingizi? Ha. Orada. Skoru... Oradasınız. Ben çok xahiş edirəm hanım kız. Yarım saata size bir de yığacağım. Dəqiq ünvanı deyəcəm. Həkimi göndərəndə bir dənə də nasılka göndərin. Çok xahiş edirəm sizden. Bəli. Nazım, sen sakit ol. Ne sakit? Sen sakit ol. Çok. Sakit de. Hələsə çox səs-küyə salma. Qoy hələ təhminə bilməsin. Təhminə. Özün əl altdan araşdır gör bu nə söhbətdir. Ay, evim yıxıldı mənim. Evim. Bax istəyirsən İlqara deyək. Gəlsin bizə kömək eləsin. Taptın demek. Ha, İlqar Çingiz Taydı öldü. Geçin verdi İstanbul'da boyda biznesimi idare edeyim. Alik olsaydı yine dert yarı. İlqar demiş akşam yadıma sağal oturum ondan cəmərli hak hesab edeyim. Benim daha sana sözüm yoktu. Niye? Senin kızının evi dağılır. Sen burada hele pul hayındasın. Hak hesab, ne hak hesab haklıdır. Ben Çingiz'i boğacağım. Yo nezaket. Sen aklın türmedi. Türme. Ay Nazlı yaxşı, yaxşı. Hak hesab eləmirəm. İlqarın hak hesab eləmirəm. Ama dinən gelsin, ben onu başa salım. Çingiz'e ne demeli? Lazım değil. Gör kim kime ne başa salacak. Ben Çingiz'i özüm anlatacağım. Ay Nazlı dedim. Yok. Ha, yok dedim sessiz. Sessiz. Yavaş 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 yavaş. Mübeyt ol, mübeyt ol. Yavaş yavaş. Kişiydi. Yakın gitme, kişiydi. Biz benim marahımın kapı gelip bizim yerimizde niye yatır? Arda yatacaktı divanda. Problem indi budur. Dürüm görürsen neyse oğramıyor. Oğurlamağı kalsın bir yana yeyek, önce xoruna çekip 100% iki tane yumurtanı hoppuldadıp qardıva şiş batsın elə sənin. Neni, polisə zəng vuraq. Yox, gözlə. Ne gözləyim, gözləyim ki iki tane yumurtanı hoppuldadıp həzmə versin. Gözlə de, deyirəm oyadaq görək kimdir. Zahirə! Pıçapıç. Aman verin de bir hor çimir eliyim de. Heç olmasa o üç tane yumurta həzmə geçsin. Yazığa baxın. Üç tane yiyin be. Mən iki bilirdim. Qorxutdun he bizi. Mən sarılıq tutmasam yaxşıdır. Zahirə. Senin bizim evde ne işin var? Tüf eləməyi. Yani bu sağlığı kardeş bacıya vermez. O mənada ki nəyəcə durub bizə gəlmirsən? Kişiyle dalaşmışam. Bacı yazıq neynəsin, qardaşa sığınıb da. Səndən başqa adamın var məyəm mənim? Qardaşıma sığınmam sən, qardaşımın kravatına sığınmısan. Bura bax, çox danışırsan ha. Qənətli qərişqə. Ondan sonra get pərdələri yu, təmiz as yuxarıda. Gələn dəfə. Deyir, hər pərdə dalında min sir var. Pərdə gizlətdiyini də göstərər. Aldın payvı? Çağıracağım indi daimi. Axır vaxtlar xəbərim var, nə qədər tez-tez başlamışsan məndən pul istəməyə? Sən istəməyə başlayanı məndən belə bitər danışırsan, təhmiş. Mən hiç istəyəndə səndən belə danışmırdım. Ha, bax, deyirdim mən sənə pul verirəm. Nə qədər pul verərlər adama? Pul özümə görə istəyirəm ki mən. Mənə lazımdır pul. Mənim cibimdə pul olmalıdır ki, mən bəyin əsləyəm. Mənim həyat yoldaşım birdən dedi ki, Çina, mən kebab istəyirəm. Divan! Mən də gedim kebab alım verim. Hə? Bəli. Çingiz, mən axırıncı və səndən kebabın nişanını vaxtı istəmişəm. Onda da toya qədər dartdın uzatdın ki, toyda yiyim almayasan. Ya, yemədin toyda sən... Yedim. Yedin. Az yemişsən də ona görə. Çünki düşüb ortada oynayırdın. Ac qarnı atlana atlana. Gələrdin otardın mənim yanında kebabdan yerdin. Çingiz, pul yoxdur. Pul yoxdur. Yoxdur. Yox. Hələ bundan sonra ola bilsin ki, ümumiyyətlə olmasın. Niyə? Şu məsələyə görə də... Ha, ki məsələ? Danışmadım, yaddaşın yoxdur sənin Çingiz. Demədim ki, müştəri qadın gəldi, dırnağını səhvən sındırdım. O da heyasızın biri çıxdı, gedir gəlir, hay-küy salır. Bəlkə ona görə məni işdən çıxartdılar, demədim. Səni işdən çıxartdılar. Narahat olma, ölməmişəm ki. Səni işdən çıxartacaqlar, sənin arxanda mənim kimi bəyləsi nümayəndəsi ərin dayanır. Doğrudan Çingiz, düz deyirsən, düz deyirsən. Bax,
Bir tərəfdən fikirləşəndə mən kiməm? Bəy nəslinin nümayəndəsinin arvadı. Düzdür? Onların minnəti olsun ki, belə bir adam onların salonunda işləyir. Hələ ki mənim qədrimi də bilmirlər. Mən çıxaram, bəli. Heç orada getmərəm. Bəli. Sən işləyərsən, mənə saxlayar. Əlbəttə, minnəti olsun. Minnəti olsun ki, səni kimi bəy nəslinin gəlini sabah gedib başqa salonda dırnaq ustası işləyəcək, deyim mən. Yenə də mən işlədim də, hə? Mən də işləyə bilərəm. Bizim dırnaq məndə alınmaz. Bu sənə bibi qurban. Bibini çox istəyirsən sən də. İstəyəm, amma səs xalalar da. Burada deyirlər, uşaq evin güzgüsüdür. Amma təəssüf, sən ana oxşamısan. Səbişə, məndə nəsə istəyirsən dəyişdiyi zad belə. Yox. Elə bir kökəlmisən. Çay gəlsin, çay gəlsin. Gəlsin, gəlsin, hə. Can. Deyəsən, sən keçən dəfə dedim, əlbə möhkəm vurub stola, səndən qabaq arvad vurub stola, hə? Çay. Mən, bax, məni bir təri elədin ha, Zahirəyə. Bibi də bizə gələndə da belə lafdan şafdan gəlmək ilə. Qorxudan az qaldım, sarılıq tutum, gelib yorğanın altına. Qapını döyünə, ədəb ərkanla, ədəli-dədəli şəkildə. Yaxşı, Bir dən, mənə. Sabir şələnginə bak, kriyazını rozovu. Öz dilində danış. Kriyazını rozovu yox, çirkli çəhrayı. Vah. Mənə kölə getmirsən. Sağ ol, canım. Sən sənə mən qurban olaram. Bak, ölürəm belə diqqətçil qardaşım üçün. Başıma dələrəm sənin. Amma bunlara görə mən evdən dalaşıb gəlmişəm. O boyda pul tökmüşəm. Dırnaq düzəltdirmişəm. Qadınam da. Bəzən düzənmək istəyirəm də. Gəldim kişinin qabağında, o başa, bu başa gedirəm. Deyirəm, ay kişi, məndə nə isə bir dəyişlik hiss eləyirsən. Qəyədəsən bir nəfər kimi. Ha, bu dəfə çox kökəlmisən. Dəl olmadım. Əlikirəm, dəl olmadım. Dedim, nə olardı, qardaşım Əlikirəm oxşayardından zövqdə. Nə olardı? Qəyədəsən ki, dilini də dinç qoymur, ha? Dilini də dinç qoymur. Belə sənin Əlikirəmin... Zahirə! Olmadı ki. Deyəndən yerdə sən də məni söydürürsən. Bir şey olmamış məni məsəl çəkirsən. Zahirə, qənnət sonra nə dedi? Qənnət yox, qənnat. Qənnat. Mən burada stop deyirəm, sən deyirsən sonra nə dedi? Çayınızı için, soyutmayın. İç çayını. İçdiyim birində... İçəz olmadım. Gəldim. Vidadi. Gəldim mi? Eşdim mən işimiz üçün Vidadəmi. Yaxşı, otur. Gülməli elə bir burada nə var? Qoy çay verim. Gəşək, dünən baton konfet almışam. Elə yaxşıdır ki, Vidadi. İlqar, heç bilmirəm nətər deyim. Amma bu çox vacib məsələdir. Ay, papa, sən o Türkiyədəki işi deyirsənsə, İlqar... Ay, qız, sus bu. Yalasını qız, elə yoxdur Türkiyə. Eşidirik səni, əsəbləşmə sakit-sakit deyil, qar bilmir. Hə, nə oldu? Nazı, mən uşaqlarla pərdəni çox aradan götürməyəm. Hə, düz deyir, pərdə ağır olur, ağırdır pərdələr. Tülü götürsün, pərdənimizi götürəlim. Nazı, sən özün nətər lazımdır, danış. Hə, başa sal, yenə sən yaxşısan. Mən getdim işə. Diyan, onda səni yola salın. Yaxşı yol, gülə-gülə. Diyan, ay, bir dadı. Amma, İlqar, sən o bacanağın Çingizin başına ağıl qoy. Şey var isə sizə verərdiniz də, biraz aparıb qoyardım da onu. Nə deyirsin, ya? Heç nə demir, sən get mən onu indi, nəzakətində onu. Sən çox qudurmusan, qudurmusan sən, konfet qabım da sınmışdı. Aynan, o şey ayaqamda, o... Heç nə olmaz. Türkiyədən göndərmişdi sənə. Odur. Danışığına bax, axı, utamırsa nə qaynı tapı sözü deyirsən? Bir kəlmə zarafat eləməyək, ancaq belə qarqabaq gəzək evin içində. Eşit gör, maman nə deyir? Bu Çingizi nəsə belə xoşum gəlmir deyən yolunu azıb bu deyəsən, yolunu azıb. Azıb indi nə dövrdür, konum göndər gəlsin də. Yolunu azıb başqa mənada, ha. Bir eşit də eşit gör, nə deyirəm, nədir, horra hor, nə olub? Qızla görüş. Qızla tutub, Vidadi oğlan. Çingiz Əminəyə xəyanət eləyir.
sus da, sus ayol. Eşitdi kız. Hayda, indi bir de ikinci toya tezden kostüm ol, köyüne al. Git ne bileyim, babacık axta. İşimiz var ya. Deli diye bu iş. Balaşka, deyirəm ki, biz olmasaq mamulya gidinliyə. Bax, hər dəfə boşanma xəbərin deyirik, onları sevindiririk. Düz deyir Balaşka, bax, biz onların üzündə təbəssüm yaratmaq üçün əlimizdən gələn hər şey eləyirik. Amma onlar bizim qədrimizi bilmirlər. İndi gözlə, bu günləri şad xəbər sən deyirsən, yoxsa mən? Yox, Balaşka, geç şad xəbər sən ver. Mən gedirəm dostlarımla yeyib içməyə. Evliliyin son gecəsini qeyd eləyirəm də. Balaşka, mən də farda. Balaşkam, sən mənim dostumsan, mən sən aparım. Gəl biz boşanaq, ondan sonra dost olaraq sən də apararam da. Yəni, haqlı sözə nə deyəsən? Heç nə, Balaşkam. Onda sən get şad xəbəri ver, mən də gedirəm dostlarına yeyəcəm. Yaxşı, Balaşkam. Görüşək. Hələlik. Sağ ol. Qız atası. Gəl, Cengiz'i çağıraq, soruşaq. Çağır. Cengiz! Hə? Bura gəl. Bura, bura. Gəl. Cengiz bağ, burada iki dənə boş bizon var. Bəli. Tapa bilsin hansılardır. Hamısını götür olsun sənin. Mənim. Yorulmuşam, sən demə əlavə niyə yorursan? Ay Cengiz, elə yaxşıq da yorğunsan. Bizon içərsən, yorğunluğun gedər. Ha, nə olar? Bir deyək, bu bir, bu da ikisi. Boşdur. Haradan bildin? Necə haradan bildim? Siz yox idiniz, bayaq mən o ikisini açıb içmişdim. Deməli, qalanlar da oldu mənim. Haa, Səvinə, sən baldızın üçün salat hazırlayırsan. Bax, əvvəlcədən deyim ki, mən tərkibində xamı olan salatı xoşlayıram, ha? Ona görə də mən salatı həm xamanı, həm də mayonezi sevənlərin əvəzsiz seçimi olan bizim süfrənin xamad adlı mayonezi ilə hazırlayıram. Bu mayonez həm dadı, həm də yüngüllüyü ilə əlavə olunan istənilən təama təkrar olunmaz dad bəxş edir. Bizim süfrənin məhsulları imkan vermir də sənə bir baldızlıq eləyim. Qız atası. Nə yaxşı belə oturmuşsunuz? İştat yoxdur, durun görün də. İş var, o qədər ki, adam bilmir haradan başlasın. Ay, mama qurban, əsas o deyil, haradan başlayasan. Nə ilə başlayasan, bu deyil? Slipi təmizləyici salfetləri. Slipi təmizləyici salfetlərinin tərkibindəki ağ sirkə, karbonat, bir də ağ sabun ətri evimizdə mükəmməl və iz buraxmayan təmizlik yaradacaq. Bax, stol, stol, divan, hətta xalça belə. Bax, telefon, televizor, hamam otağı. Nə ürəyin istəyir? Slipi təmizləyici salfetləri ilə sil və təmizliyə bax. Təhmiş yorğundur, mən bu dəqiqə hər yeri silərəm. Yox, narahat olma, elə özüm də sənə kömək eləyərəm. Slip olandan sonra iş görməyə nə var ki? Ay, sən, o sənin, bu sənin, bu da mamanın. Qız Atası serialı reklamlardan sonra davam edir. Hara gedirsən? Sən gətirmişəm bura söhbətin. Mənə bax. Bax, sənə ant verirəm sevdiklərinin canına. Ki, düzünü deyəcəksən, buna söz verirəm mənə. Mən sevdiklərinin canına ant içməliyəm. Bax, biz bəynəsliyə, biz hər yoldan keçən adama görə sevdiklərimizin canına ant içməyik. Deyil! Cibimdə pul yoxdur deyə adam başı 5 manatdan sevdiklərinin canına ant içə bilərəm. 5 manatdan? Bəli. 4 manat olmaz. 5. 5 manat. 5. Kartı ataram. Nə? Nə? Onda andın başını bıraxdıq. Bıraxaq, buyur. Deyirəm, sən utanmırsan, Cengiz, hə? Utanmırsan sən. Ay, mən səni özümə böyük qardaş bilirdim. Bir şəxsiyyətli bir... Bir şəxsiyyət bilirdim mən səni özümə. Sənsə gedib gül kimi həyat yoldaş və xəyanət edirsən. Nətər olur bəs, hə? Utanmırsan. Demirsən, mənim evdə bir bacanağım var. Bu qızın bir patrugasını düzəldim buna. İki başlı bacanaq olaq, hə? Ola bilməz deyil. Bu, bilmirəm sənə kim deyil. Amma bu ağ yalandır, belə şey yoxdur. Yalandır? Bəli. Ağ qızla görüblər səni. Məni. Mənim düşmənləri çoxdur, görə bilərlər. Kim görüb? At çək, at çək görüb. At çək, buyur. Vidadəm görüb.
Bir daha da bir gömdüm. Utandınız. Ha, yok, dehşet utandım. Hay Allah, necə utandım mən, necə utandım, dehşet utandım. Mən yox, vidoş utansın. Bildiğin 100% məni görüb paxıllıq eləyib deyirəm. Aha. Bura bax. Sən Vidadi müəllimə deyərsən ki, heç kimə heç nə deməsin. Mən deyim. Bəli. Ha, mən gedib qaynatıma nə tər deyim ki, dilivi qoy, dilivi qoy qarnıma deyim, nə deyim? Mən eşələ deyirsən ki, dilivi qoy qarnıma. Hə, nə deyim? Belə üstü örtülü bir tər başa salarsan da. Üstü örtülü deyim. Deyim mən. Üstü örtülü. Bəli. Üstü açıq desəm soyuq ola. Mamula! Ha? Mamula, gözlə gözlə. Sənin şad xəbərin var mamula. Aa, nə yaxşı maması qurban. Mamula, amma bu şad xəbəri mən istəyirəm ki, sənə şeir vasitəsilə çatdırım. Ürəyimi döyündüsünə bax, Səməm canım. Sən də lap Ali kimi şeir, hə, nə olar? Deyim mamula. Deyim aman qurban. Ha. Yenə sizin evdə üz-üzə gəldik. Ba. Sən də sevinirsən, inanıram mən. Sevinməsin mama, nə nəsi qəşəng şeirdir, ha? Ha? Xoşbəxt etmək üçün atamla səni. Bu gün balaşqamla. Aha. Boşanıram mən. Nə qarışsan? Boşanıram mən. Hə, yaxşı eləyirsən. Bu nədir? Aş sözən. Ay, sağ ol. Nəzakət bunu indi bax. Sağ əlimdən belə qoyaram ağzının üstünə açdıqdan olar sifətin. Boşanıram nədir? Boşanmaq nə deməkdir? Bax, mamula, qulaq as, gör səhv deyirəmsə, denən ki, səhv deyirsən. Bugün evdən çıxanda, balaşqan mənim başdan ayağı süzdü, dedi ki, bu nədir qeyimmisən? Axırıncı dəfə olsun, bir də sən bu qeyimdən görməyim. Elə belə dedi, bu nə qeyim? Hə, bu qeyim mi? Bu qeyim mi? Xıran görüm az. Nə olub ki, gül kimi, ağır saya, nədir bu, gül kimi, açığı yox, yırtığı yox, nədir bu belə, nədir? Qudurub o. Özə belə danışır, hə, səylə. Denən nəzakət səni tapışqanla o qədər çırpar ki, ağlın çıxar başından. Zəngirin çağırarsan, bildiyin nə var? Eşşək balası kimi çırpar nəzakət onu. Mamula, məncə balaşqanı tapışqayla vurmaya, mamula. Bu tapışqalar heyifdir, qaşları zad tökülər. Köynə tapışqalardan istifadə elə. Az siz məni öldürəcəksiniz. Siz məni diri-diri bastıracaqsınız, bu torpağa qoyacaqsınız. Mən nə hayda tapışqa hayında. Eviniz yıxılıb, ay bala. Xəbərim var, Çingiz. Bacıma xəyanət eləyir. Hansı bacıma, mamula? Keç az qonşular eşitməsin. Hansı bacıma nədir az? Az sənin başın işləyir, hansı bacıma nədir? Yenə başın qarışıb işə gücə, ərdən xəbərin yoxdur. Əri başlı başına buraxmazlar, Narahat ol, məzzim. Heç bir iş güc məni ailəmdən xəbərsiz eləyə bilməz. Sən özün İlqardan bir xəbərsən, elə bilirsən, elə hamı səni kimidir. Demirsən ki, bu Çingizin işi gücü yoxdur. Bu səhər gedir, axşam gəlir, hara gedir, hardan gəlir. Bir gələndə onun maykasını yoxla gör, birdən tərs giyinər. Nəzərinizə çatdırım ki, Nərminə xanım, Çingiz mayka geyinmir, xoşdamır, sıxılır. Mən dedim də yəni, biləsən. Cişka, gözün aydın. Hə? Nə olur? Neçə-neçə belə xəyanətlərə çıxasın. Nəyimə çıxım? Xəyanətlərə çıxasın. Başa düşmədim. Bacışka, ilk tortuğu da özüm hazırlayacağım. Üstüne de yazacağım ki, Bacışka, ilk hayanetin mübarek. Ne danışırsan, sen ne hayanet? Ne hayanetin başa düşmedim, kim kime hayanet edeyim? Ay kız, bayağı sana üstü örtülü demek istediğimi, böyle şapıltıyla vurdu üzübe. Bacışka, ilk hayaneti niye böyle agresiyayla karşılayırsan ki? Ne var ki burada? Ondan sonra oturup qeyd elə. Çingiz bana hayanet edeyim. Ha? İndi mən onu qeyd eləyərəm Çingizlə dayan. Çingiz! Sən də mənə bu sevinci bəxş elə. Çingiz, deməli mənə xəyanət eləmişsən, hə?
Niye xəyanət eləmişsən mənə? Niye? Nəyin çatmırdı, hə? Ay, bədbax, nəyin çatmırdı? Atası atamdan yaxşı baxır sənə, yoxsa anası hər səhər yeməklərin artığını yedizdirir? Yoxsa özü hər səhər cibbə 5 manat qoyur? Niyə də? Niyə? Niyə? Gözündən gəlsin sənin 5 manat. Sakit durun. Hələ məndən də 5. Bildin, hə? Rast getəhmiş bildin. Sən qapını bağla. Bu dəqiqə nəzakət araşdıracaq. Qoy, axırıncı işməyin olacaq o. Əlindəkini də qoyuram. Sən sus. Sən ümumiyyətlə danışma. Mən danışıram. Çingiz, eşit gör qaynanan nə deyir. Bax, qaynana, kürəkən hamısını qoyduq bir yana. Qoyduq. Elə bir ki, bax, belə padruqaya. Ay, sağ ol. O qız kimiydi? Kimiydi? Yaxşı da, sakit dur. Kimiydi? De. Kim? Mən. O boyda İstanbulda oldum neçə il. Mən hələ belə bir şey görməmişdim. Diz deyir. Ayıb olsun sənə. Diz deyir, nəzakət xanım, diz deyir. Deməli, bu mənim bacanağım, bayaq bir bu pləkəndən yuxarı qalxandı, mənə dedi ki, ayıb olsun. Düz deyib. Düz demişəm. Yekə kişisən. Düz deyib. Anladım, ey onu əməli. Utanmırsan ki, sən o cür təxminə kimi bir qadına xəyanət edirsən. Divan! Ardınca dedi ki... Nə dedi? Gör, nə demişəm, ey? Sənin mənim kimi bacanağım var. O qızın rəfiqəsindən, bacısından yox idi ki, onu da mənim üçün düzəldərdin ki, biz iki başlı cabanaq ötürürük, bacanaq olaq. Nə olasan, İlqar? Cabanaq! İlqar, aşkım bu. Əgər elə söz demirsən, papa gəlsin, batırdığın işi bir-bir qəpiyinə qədər qaytaracaqsın. Sən görərsən, mənə xəyanət edin. Aşkım, bir də buna bax, bu xəyanət edən budur. Siz buna inanırsınız, mənə inanırsınız. Bir də, ağzını bıraq. Görmürsən bunu. Sakit dur. Sakit dur. Şər xataymış. Mamula, bəncə biraz səbirli davranın da, dalaşmayın. Ola bilər ki, Çingizlə İlqar heç o qızların sizə xəyanət eləməyib. Ola bilər ki, onlar doğrudan bir-birlərini çox sevirlər. Adam sevənlərə mane olmaz da. Qapının zəngidir, deyəm görüm. Bu kimdir? Niye? Təmişsən işləydin deyə ev işlərini hamısı mən görmüşəm, dəhşət yorulmuşam. Elə ona görə də sənin üçün bergamot ətirli berqa çayı gətirmişəm. Bergamot ətirli berqa çayları gözəl dadı və zərif ətri ilə gümrahlıq bəxş eləyir. Yorğunluğu azaldır, stresi aradan götürür. Sən də içsən, bütün yorğunluğun keçər. Çox sağ olayım, mən də içdim, əhvalım yerinə gəldi. Amma sən işdən gəlmirsən. Sən otur dincə, qalan işləri də mən görərəm. Qız atası mama qurban ki. Bəh, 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 mama. Ayca. Türkiyədə olanda elə darıxmışdım sənin yeməklərindən ötəri. Oranın yeməklərində dad yoxdur axı. Çünki mama 100% qarğıdalı yağından hazırlanmış kərə ləzzətli yeni möcüzə yağında bişirir. Həm də istifadəsi rahatdır. Bax, çik, açıldı. Salam, belə rahat şəkildə də istifadə edirsən, hə? Möcüzə yağında bişən yeməkləri yiyəndə adamın mədəsi də narahat olmur, rahat olur. Ay, sal, elə rahatlıq tapmısansa ye. Zahirə, nə gözəl kəlağaylar, nə qəşən çantalar almışsan özvə. Hə, doğrudan, xoşuna gəlir. Onda gedək Suzaniyə. Bax, orada hər zövqə uyğun, müxtəlif rənglərdə, göz oxşayan, pərdə, çanta, kəlağayı, xalça, divan üstü, bir sözlə, ürəyin nə istəsə tapa bilərsən. Gəl, onda bir yerdə gedək Suzaniyə. Çünki mənə kömək lazım olacaq. Məhsulları qəşən olan yerdə seçim eləməyə çətinliyi çəkirəm. Gedək. Qız Atası serialı reklamlardan sonra davam edir. Gəlirəm də gəlirəm. Nə
Nə gec açdın? Yox, birinci sənin xeylağı keçər, keç içəri. Keçin, daha keçin. Mamuçka. Görüş günən anınla. Oy, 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 oy. Sənə baxıram, ürəyimin belə-belə buzu əriyir. Buyur. Gözlərimə işıq gəlir. Əhvalım birə yüz yüksəlir. Deyirəm belə qadını necə belə qiymətləndirməyəsən, dəyərləndirməyəsən. Əsr qadın simvolu, gözəllik ilahəsi. Neynəməlisən? Bu qadının şəklini yapışdırmalısan şokolad qutularının üstünə. Heç o şokoladı yeməm. Elə otur gedən o qadının şəklinə bax gedən. Alek. Can. Kürəkənlərimi. Hə. Yaraşığı. Ona bax, bax, bax. Bütün əhvalım yüksəldi. Amma belə deməyinizdə bir... Nəsə bir işiniz var, sizin probleminiz var. Problem. Problem. Nədə problem yenə? Taktikdə problemimiz var. Nə yox, nə yox, kim, kim? Bunlar mənə axı problem kimi görür. Hə, elə biliriz əlimdən qaça biləcəksə. Hə, nə olur? Zara, nə olur yenə? Necə bəksür, bəksür deyirsən? Yol neçəni göstərir, onunla da sürürəm də. Misal, deyir bəksür, qaşa-qaşa qovas alıb məni yoldakı qaza baskınan. Mən qazaya düşüm, öz xodumla gəlib çıxmışam da. Qırxma. Olmaz, olmaz. Məsləhəti qırxdan sürür. Nə olmuyor be, nə olmuyor, nə olmuyor. Kişi baxımsızlığından mən qaçmışam, bunlara sığınmışam. Bacı qardaşın qapısına sığınar da. Bunlar da ki, şükür Allah, sənə sığınır. Başa düşmədim, Zara, qəndab neyini be? Qəndab yox, qənnad. Qəndab zənən adıdır. Yaxşı, neyini ki kişinin? Heç nə, əlimdə olanı qaladı. Deyən, deyən, mən deyəcəm ki, şu tərəfə. Nə oldu? Dırnaqlarına bax. Nə olub dırnaq? Laklarının rənginə bax, çəhrayı, çirkli çəhrayım. Təsəvvür ki, bu danı sən deyinən. Əlimdə olanı qaladı, ondan bundan borcu da, hamısı üst-üstə yığdım. Dedim, indi qadınam da, nə olar ki, özümə baxmaq istədim. Getdim, tökdüm manikürə, lakçaydım, gəldim işin qabağında. Uzaqdın, acı bağırsaq elədin, danı mən deyəcəm. Əli ona, dırnaqlarına görə diqqət göstərməyib. Ay, Zara, fikir verməyib, verməyib də. Əgər sən qəndabdan... Qəndab yox, qənnad. Qənnaddan istəsəydin pulu, kişi ki cibindən pul çıxdı. Aha, deyən. Ona maraqlıdır ki, arvad bunu hara xəcləri? Gedib salonda saçın, bax, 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 bu boydayı, bax, bax, bu boyda. Kəsib tullasaydın, içəri girən kimi deyəcəkdi, saçımı kəsdirimizə. Doğrudan? Axılıma batır, gedim onda, kişidən pul alım, saçımın rəngini dəyişim, hə? Amma qulaq asın mənə, qardaşım əzəyətli Zahirəm, saçımın rəngini tam açırsam. Bunlar? Hə, hə, bəs nə? Yox, başqa cür olacaq rəngi. 9-1 ilə 7-0 qarışdırırsan qoğulmaqlı kimi bir-birinə, yaxırsan saçıma, gör nə olacaq, gör nə rəng alacaq saçın. Qiyamət, 9-1-7-0. Ay, sağ ol. 9-1-7-0. Gedim. Sağ ol, sağ ol. 9-1-7-0. 9-1-7-0. Sağ ol, ay, yoldan ha. Amanın günüdür. Getdi, getdi. Elə mən də gedəcəm bir-iki günlə o dünyaya. Buy! Bir-iki görüm, nə olub, ay, ona? Getsin səni istəməyənlər, ay, Naska. Deyir, getdin, gözüm yolda qaldı. İzinə heyfim gəldi. Hər nə oldu, sənə oldu. Mənə oldu. Özünə heyfim gəldi. Heyfim mənim, mən çoxdan heyf olmuşam. Yarmadım mən, yarmadım. Elə demə də, elə demə. Aa, nə olub, ey? Aynama. Yeliriz, nə deyirsən? Ay, qoşa buynuz keçin. Başa düşmürəm axı nədən danışırsan. Çingiz, təhminəyə xəyanət edib. Nə danışırsan? Ay, səni, buna bax, ey. Mən o təhminəyə bax, vaxt var idi, bizi boşaltdırırdı, yadıma gələr nə deyirdi ki, vaxt gələcək, Alik, sənə xəyanət edəcək, gör çərxı fələk necə dövran elədi. Mən bu dəqiqə Çingizin aşını suyu verim onuna, bax, gönə, toxama mənə. Yeridir. Bu dəqiqə. Sən, Çina, abrın bütünsün sənin ətəyvə. Abrın bütünsün. Sən utanmırsan. Utanmır. Naskaya dağ çəkirsən, bu nə məsələdir? Mən bu dəqiqə, bu dəqiqə səni çəkəcəyəm məhşərə ayağına. Yox, bu dəqiqə, bu dəqiqə. Eşidirsən? Eşidirəm. O boyda pul borcdursan, ey Alika. Borcuvu qaytarmaq yerinə kiməsə pul xərcləyirsən. Ha, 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 ha. O da gəldi onun üstünə. O da gəldi onun üstünə. Yaxşıdadır, yaxşıdır. Qalxdım. Biz bəy nəsiyyə, biz o boyda Asam Qulu bəyə torba tikən nəsil olmuşuq, deyəmən. Qarxacam indi məcidə, üstünə Aliklə Salik gəl.
saxla. Saxladı. Oğru ilə bağırdı, doğrun bağırı yarıldı. Sən zibil də deyilsən, bildiyin nə var? Elə bil ki, Ali ki qızla tutublar. Elə bil ki, daimə vidadını qızla tutublar. Hələ mənə şər atı. Ayıb ol, sən sus. Mənə şər. Sən sus, şər atırım. Sən əsəbləşmə, mən özüm Çingizlə elə bil ki, bu məsələni həll elədim. Çingizlə bizim aramızda hər şey bitdi. Dəqi? Hə. Yaxşı baxayım, bəlkə bitdi, öl birədi. İlqar, mənə elə baxma. Onsuz da bu mama əsəbidir, indi sən bit kimi əzəcək. Balaşqam! Dünyanın ən xoşbəxti Baraç qərin gəlir. Nəzakət bütün irsini tökən üstünə çəkin görmə. Utanmadın, utanmadın. Abırsız, utanmadın. Beş manat ar olsun, ar olsun. Ayıb olsun. Ay Balaşqam, mən gəldim, Nə var, Nə qışqırırsan? Nə səsin? Xoş gəl, özvə. Bura gəl, görüm, bura gəl. Nədir bu? Nəyin xoşuna gəlmir ki? Ağzına gələn demirsən qıza, hə? Nə paltarı belə-belə. Sən böyümüsən, sən tapışqam üçün darıxmısan. Mumulo, mən pis nəyisə demişəm ki. Nə baxayım? Mumulo, evdən çıxanda gördüm nazik geyini. Dedim, Balaşqam, bu nə geyimdir geyimsən? Xəstələnərsən, Bax, belə dedin. Mumulo, belə dedi. Mən də dedim ki, əgər geyimə qarışacaqsansa, uşanaq getsin. Sən başını işləyir, hər kişinin işi deyili xanımı haqda düşünsün. Səni qayğına qalır da, deyir ki, xəstələnməyəsən deyə, bax, bu cür qəşə sənə sözlər deyir də, özünü yığışdır da. Kim, Mamulya, mən qayğısına qalıram. Həm, oğlan qurban. Halal olsun, mənə. Həhdi, gəlin, gedəyim. Nə oldu, Hansın? Az, nə oldu? Seva xanım gəlib, müdürəm, mama, nə inəsin, elə içəri keçməsin, davadı içərdə piyamırçılığı görməsin. Get, get nəsə elə. Az, keçəcəm. Qoy, mənə keçəm. Az, sən ora, elə bir mənim müdürəmdir. Mən ora. Gəl, görmək. Seva xanım, xoş gəlmişsiniz. Nə yaxşı gəlmişsiniz. Nə yaxşı, Seva xanım. Açığı heç xoş gəlməmişəm. Niyə? O günkü müştərinin dırnağını qırdın, yadındadır. Bir dırnaq nədir, ay təhminə, sən heç onun öhdəsindən gələ bilmirsən. Yoldaşı gəldi üstümə, məni təhdid etdi. Salonumuzu çəkdi, bizi biabir edəcəyini dedi. Hələ bu azmış kimi məndən pul da aldı. Odur ki, səni işdən çıxardıram, söv. Nə? İşdən çıxartmaq nədir? Mama, məni işdən çıxardır. Nədir yanı çıxar, bu növə çıxar, öyle işə... Deyil çıxardıram da. Bacarmırsan, bacarmırsan. Bacardığın işdən get məşğul ol. Bitti, salona daha gəlmə. Gedim görüm mənim təhmişim harada. Hara gedirsən? Elə bilirsən ki, mənim bacıma xəyanət eləyib, aradan çıxacaqsan, hə? Bacarmadın, mama dizdi. Bacarma. Siz yandırır axı. Bacarma, eybi yox, eybi yox. Çingiz, sən həm çərəyvə təpi atırsan, həm də mənim yazıq ilqarıma şər atırsan. Utanmırsan sən? Yaman atırsan, ha? Belə atmağın var, kartımı verin, pul at. Diləkçi. Danışır, abi, abi. Abi deyil, ablalarla. Haşı, yalan deyil, yalan deyil. Balaşqam, sən də bir söz dinən. Sürüdən dala qalma. Oo. Çinə, gəl bura. Aha, görək nə deyil. Çina, mən söhbəti tam bilmirəm. Həmşəkdir. Amma Papulya deyir ki, bu yıxılanı baltalamaq lazımdır. Ona görə də ayıb olsun, əsələ. Ayıb olsun. Ayıb olsun. Ayıb olsun. Ayıb olsun. Ar, ar, ar olsun. Problem deyil, problem deyil. Əlbəttə ki, belə bir sürünün içərisində mən bəy nəslinin nümayəndəsi sizə söz çatdıra bilmərəm. Deyirəm! Neynir? Hə? Bax, bu elə həmin adamdır. Gəlib məni şantaj eləyib, məndən pul alam. Buy? Yox, mən ayaqqabılarımı götürüb çıxır. Başa düşmədim, Dayan, dayan, mən başa düşdüm. Bu, Seva xanım, Çingiz bəydir, Çingiz bəy, hə? Bu idi, bu. O, hər şeyi özü bilir. Nə edəcək, axtarıb tapacaq, şikayətçi olmayacaq, hə? Hə, Çingiz bəydir. Hə!
Düz deyir Çingiz bəy. Düz deyir. Həll eləyəcəksiniz, hə? Hətta pulu da qaytaracaqsınız. İzin istəyirəm. Burada biraz... Videonu da siləcəksiniz. Çingiz bəy! Yox, bilirsiniz, mən hamısına razılaşıram, amma bu pul məsələsində mən onunla yoldaşımın qırılmış dırnaqlar... Çingiz! Düzəltməsən də olar. Divan! Nə olar, kürəyim qaşılanda... Arvadın dırnaqları yoxdur, qaşıya bilmir, mən uxlovla qaşıyaram. Deyim mən, mən pulları verim. Anasın. Pullar. Nə oldu? Həyi, burda. Həll olundu. Olundu. Seva xanım, razı qaldınız. Bax, sizin çox gözəl bir sözünüz var. Siz həmişə deyirsiniz ki, pul əl çirkidir. İnsan gərək pula görə üz-göz olmasın. Düzdür, Seva xanım? Düzdür, təxminəm. Pula görə üz-göz olmayın. Sabahdan işə başlayırsa, mən getdim. Mən də yola çağırımın. Sən utanmadın sən, utanmadın sən Çingiz, hə? Hayran edin. O bizdən çıxan xanım səhər Çingizin yanında gördüyüm xanım idi. O bizdə neyiniyir? Mikrob, günahını evə qədər gətirmişsən, hə? Yox, o bilirsən kimdir? O, mənim müdürüm deyə. Nə müdür, ay bəla? Sən işləyirsən ki. Yox, mənim dedim, hə? Sən mənim dedin. Deyəm ki, o Çingizin müdürü. Bizim, bizim. Sizin yoxdur, Çingizin müdürüdür. Hə. Çingizin gəlmişdi baş çəkdi. Deməli, o Çingizin müdürü. Hə. Nə yaxşı yerdə işləyir, hə, bu Çingiz. Gərək arada bir onu işə özüm aparım. Oy, nə dedin? Halaldır Çingiz. Nə dedin sən? Nə dedim, ay Nazır? Nazır, mən səhsiz dedim. Hayır, elə bildim, ürəyimdə deyirəm. Nə dedin sən? Ürəyimdə deyirəm, elə bildim, ürəyimdə deyirəm. Nazır, ürəyimdə, ürəyimdə. Üzüyüm getdi. Nə dedin sən? Təəccüblənirsiniz, görürsən. Belə qaynatan da mən kimi kürəkən olmalı da gəzib dolaşan. Üzüyüm düşdü mən. Sənin indi mən üzüyümü sənə göstərəcəm, dayan. Sən nədən şüksən, dirəm evə oğrum girib, eh? Alik! Aaa, sən nənəmə? Baxdaşsan. Aycan. Evə oğrum girib. Nə deyirsən? Otağımızda oğrum var, deyirəm. Niyə belə olur, eh? Qənnət nədir, de? Qənnət yox, qənnət. Nə olduğun da mı? Yəni, bu sualı. Bilirsən nə var? Az, qənətli qərşiqə. Bu qədər danışılacaq. Bax, sı. Nə oldu? Sənə bir dənə söz deyəcəm. Amma and iç sevdiklərini canına ki... Boşanıram mən. Qıldılar, oradan gəldi Mimikaya, sən də buradan. Bugün Balaşqanla nə qarırsan? Boşanıram mən. Boşanırsan sən. Ayda, gəl indi bir də kostüm abi də köynə yaltı oya hazırla. Deyirəm, yox. Gəcək gitti. Bu elə danışdı, elə bir üçün mənlə İlqağın arasında nəsə var. Bizim aramızda yox, deyək heç nə. Biz onun, Berqaç aylarının baş sponsorluğu Sleepy Uşaq Bezləri, Möcüzə Yağları və Bizim Süfrənin xüsusi sponsorluğu ilə Qız Atası serialı başa çatdı. Qız Atası